Dünyanın ən möhtəşəm aviya sərgisi sayılan Max 2015 sərgisi Moskvanın ətrafında yerləşən Jukovska əyalətində öz işinə başladı. Sərgidə həm mülki, həmçinin də hərbi təyyarə texnikalarının geniş çeşiddə nümayişi keçirildi. Sərgidə Rusiya prezidenti Vladimir Putin iştirak edirdi. Hər iki ildən bir dünyanın elmi tədqiqatı mərkəzlərinin, media işçiləri və təyyarəçilik həvəskarlarının diqqəti Rusiyanın Jukovska əyalətində keçirilən Max sərgisinə dikilir. Təşkilatçıların dediklərinə görə sərgiyə hazırlıq onlara düz 1 milyard rubl dəyərinə başa gəlmişdir. Max 2015 Ümumdünya Təyyarəçilik Sərgisində dünyada təyyarələr və onların ehtiyat hissələrinin istehsalı ilə məşğul olan 76 şirkət iştirak edirdi. Sərginin yüksək rütbəli qonaqları sırasında Əbu Dabi Əmirliyinin şəhzadəsi Muhammed Nəhyan iştirak edirdi. Ənənəvi olaraq sərginin açılışında Rusiya prezidenti Vladimir Putin də iştirak edirdi. Xatırladaq ki, Max Aviya sərgisi 1993-cü ildən bəri 2 ildən bir keçirilir. Max 2015 sərgisində Rusiyanın hərbi və mülki hava laynerləri daha çox çeşiddə təqdim olunmuşdu. Rusiyanın helikopterləri holdingi özünün ən çox helikopter modellərini sərgidə nümayiş etdi. Əfsanəvi S-300 hava hücumuna qarşı raket sistemlərinin ailəsinin yeni nümayəndələri də sərgidə nümayiş olundu. Mülki təyyarəçilik sənayəsinin nəhəngləri sayılan Airbus və Boeing şirkətləri də öz müasir rahat və hava laynerlərini sərgidə təqdim etdilər. Sərgidə müxtəlif beynəlxalq şirkətlərin və ölkələrin ayrıca stendləri də var idi. Diqqətimizi cəlb edən stendlərdən biri də İran İslam Respublikasının stendi oldu. İranın son illər ərzində istehsal etdiyi təyyarə və kosmik raketlərin maketləri sərgi iştirakçıları nəzərini cəlb edirdi. Xatırladaq ki, Max 2015 sərgisində İran İslam Respublikasının geniş nümayəndə heyəti də təşrif buyurmuşdu. Max 2015 sərgisində hərbi qırıcılar, helikopterlər, mülki avialaynerlər öz uçuş məharətini real olaraq göstərdilər. Но с точки зрения даже фундаментальных исследований, те запросы, которые по материалам, по информационным технологиям предъявляет авиация к сегодняшней науке, это стимулирует очень многие новые подходы, новые исследования. На Максе традиционно представляют самые последние разработки. Это означает, что это вызов не только для специалистов авиационной техники во всем мире, но и просто для всех ученых, которые занимаются самыми разнообразными исследованиями, я уже повторяю, в новых материалах, в информационных технологиях, в вопросах, связанных с логистикой. Поэтому, как и любая такая высокого уровня выставка, она заставляет еще больше усилий прилагать всех специалистов для того, чтобы оказаться лидерами, потому что оказаться победителем в этом соревновании. Хаял Муэззин, Сахар Бейналхак Телевизиясы, Жуковский.